Məktəbdən evə qayıtdığım adi günlərdən birində yolda köməksiz bir it tapdım. Ona kömək etdim. Ürəyim dözmədi onu soyuq havada çöldə qoymağa. Ona görə də atamla birlikdə qərar verdik ki, onu sığınacağa aparaq. Getdik sığınacağa. Orada olanda köməyə, qayğıya ehtiyacı olan çoxlu heyvan gördüm. Həmin an istədim ki, dünyada nə qədər qayğıya ehtiyac olan heyvan varsa, hamısına kömək edim. Təbiətimiz üçün nəcib iş görüm. Və elə sığınacaqda olanda qərar verdim ki, baytarlıq və heyvandarlıq sahəsində çalışım. Dördəyaqlı dostlarımıza peşəkar şəkildə kömək etmək həmin gündən sonra həyat missiyam oldu. 9-cu sinifi bitirib peşə təhsili müəssisəsinə yollandım. Orada peşəkar müəllimlər mənə baytarlıq üzrə dərslər keçdilər. Peşəmin həm nəzəri, həm praktiki tərəflərini öyrəndim. Təcrübə keçdim. Təhsilimi başa vurduqdan sonra sevdiyim işlə məşğul olmağa başlamışam. Heyvanların qayğısına peşəkar səviyyədə qalmağı bacarıram. Onlara qulluq göstərmək, xəstəliklərini müəyyən etmək, müalicə işini aparmaqda rolumun olması mənə sevinç bəxş edir. Qəlbindəki mərhəmət, təbiət və heyvanlara sevgim varsa, o zaman peşə təhsili alıb bu sevgini həyat missiyana çevir. Gələcəyin peşəkarı ol.